Zeynəb əzası, bizi səslir Hüseynin Kərbəlası. Daha zəvvarının yox səs sədası, bugün Kərbəla viran olubdur. Hüseyn öz qanına qəltan olubdur. Əssəlamu aleykə, ya Əbə Əbdillahil Hüseyn aleyhissəlam. Bismillahirrahmanirrahim. Allahümme salli alə Muhammedin və əli Muhammed və əccil fərəcəhum. Salam, hörmətli Vilayət TV izləyiciləri, sizləri Aşura Məktəbi verilişində xoş gördük. Bir daha bu əzalı günlər münasibəti ilə siz əziz müsəlmanlara baş sağlığı verirəm. Ötən verilişimizdə dəyərli qonağımızla çətinliklər, müşküllər, problemlər qarşısında fərdi və ictimai səbirdən danışdıq və hörmətli qonağımız bu barədə gözəl nöqtələrə toxundu, gözəl mətləbləri qeyd etdi və inşallah bu gündə bu mövzuda inşallah hörmətli qonağımızla danışacaq. Bəli, bugünkü qonağımız ilahiyyatçı Xan Mirzə Hüseynovdur. Salam aleykum, Kərbəlayı, xoş gördük sizi. Bir daha bu əzalı günlər münasibəti ilə sizə də baş sağlığı veririk. Aleykum assalam və rəhmətullah. Bismillahirrahmanirrahim və bihi nəstə'in və huvə xayrun nasirin və mu'in. Mən də öz növbəmdə hər şeydən öncə verilişə dəvət elədiyinizə görə sizə və bütün çəkiliş heyətinə təşəkkürümü bildirirəm. Bizi izləyən dəyərli izləyiciləri salamlayıram. Təşəkkür edirəm. Allahdan arzu eləyirəm, bizi həqiqi İmam Hüseyn əleyhissalamın əzadarlarından qərar versin. Amin. Bizi bu məktəbi doğru, düzgün başa düşüb və bu məktəbi, bu məktəbdən ibrət götürüb, bu məktəbin dərslərindən dərs alıb və buna əməl eləyənlərdən qərar versin inşallah. Amin, inşallah. Biz də sizə təşəkkür edirik ki, bir daha dəvətimizi qəbul edib, vaxtınızı ayırıb gəlmişsiniz, minnətdarıq sizə. Keçən verilişimizdə Kərbəlayı səbirdən danışdınız ki, məsələn, insan belə deyək də çətinliklər, problemlər qarşısında fərdi və ictimai səbirlə əməlləməlidir, riayət eləməlidir ki, ilk öncə fərdi səbri özündə belə deyək, gücləndirib, daha sonra ictimai səbri icra etməlidir. Bu barədə gözəl söhbətlər etdiniz, gözəl nöqtələrə işarə etdiniz və bu gündə biz istəyərdik ki, məsələn, ümumiyyətlə cəmiyyətlərin belə deyək də, xilas olması ilə onların səbir və dözümlüyü arasında kimi əlaqə var? Bu barədə də istəyərdik bir danışasınız ki, izah edəsiniz, həm biz, həm də ki, əziz izləyicilərimiz istifadə edək ki, yəni cəmiyyətlər nə cür azad ola bilər, xilas ola bilər? Yəni burada səbrin və dözümlüyün nə kimi rolu ola bilər? Çox düz, doğru və düzgün qeyd elədiniz. Səbrin cəmiyyətlərin xilası ilə, qurtuluşu ilə birbaşa rabitəsi var. Mən ona işarə eləməyə çalışacağım. Öncə onu qeyd edeyim ki, cəmiyyətlərin xilasının və qurtuluşunun dedik, öncəki verilişdə də şərtləri var və əsasən istədik iki dənə şərtə toxunaq. Bu iki şərtdən birini ötən verilişdə qeyd elədik. Dedik ki, bu iki şərtdən biri imandır. Ayə oxuduq, ayədə Allah Mutal belə buyurdu. Lə təhinu və lə təhzənu əntumul ə'ləun in kuntum müminin. Ruhdan düşməyin, qəmlənməyin, hüzünlənməyin. Bir halda ki, siz üstünsüz. Bunda şərti budur ki, əgər möminsinizsə, yəni əgər imanınız varsa, siz üstünsüz. Bu cəmiyyəti qələbəyə, zəfərə, qalibiyyətə aparan ən mühüm amillərdəndir ki, insan başa düşsün ki, əgər imanı varsa, yəni əgər Allahlandırsa, Allaha ehtiqadı varsa, o qalibdir. İkinci şərti Əraf surəsinin 128, 127 və 128-ci ayələrində Allah-u Teala'nın buyurduğundan ələ gəlir.
Allah Teala Ərraf surəsinin 127-ci və 128-ci ayəsində belə buyurur. Bismillahirrahmanirrahim. Və qaləl mələu min qavmi Firavun. Ətəzəru Musə və qavməhu liyufsidu fil ard və yəzərəkə və əlihətək. Qalə sənuqattilu əbnəəhum və nəstəhyi nisəəhum. وَإِنَّا فَوْقَهُمْ قَاهِرُونَ Əlbəttə, biz bunları bir-bir izah eləməyə çalışacaq. قَالَ مُوسَى لِقَوْمِهِ اِسْتَعِينُوا بِاللَّهِ وَاسْبِرُوا Biz bu Əhraf surəsində olan ayəyə nəzər saldıqda, əvvəlcə onu deyək ki, ayə Həzrəti Musa ilə Fironun əhvalatından bəhs edir. Bilirik ki, Allah-u Teala Qur'an-ı Kerimdə digər peyğəmbərlərə nisbət Həzrəti Musa əleyhissəlamın əhvalatlarından daha çox danışıb. Bir çox ibrətlər var bu əhvalatlarda. Allah Teala ki, keçmiş qövmlərin başlarına gələn hadisələrdən danışır. O həkimdir, mütləqdir ki, oradan bizə ibrətləri çatdırır. Oradan bizə dərsləri çatdırır. Və bizə bildirmək istəyir ki, keçmiş qövmlər bu cür işlər görüblər. Əgər siz də bu cür işlər görsəz, məsələn, keçmiş qövmlər kimi səhvlər eləsəz, siz də məğlubiyyətə uğrayacaqsınız. Yox, keçmiş qövmlər kimi düz işlər görsəz, o zaman siz də müvəffəq olacaqsınız, zəfər çalacaqsınız. Bu ayədə dediyimiz kimi, o ayələrdəndir ki, insana qalibiyyətin sirrini başa salır. Ayə Həzrəti Musa ilə Fironun əhvalatındandır ki, bilirik, Həzrəti Musanın dövründə Firon Allahlıq iddiası edirdi. Deyirdi, Ənə Rabbukumul ələ. O həddə tüğyan edirdi ki, özünü Allah hesab edirdi və qüdrəti sonsuz qüdrətə bənziyirdi. Əlbəttə, sonsuz qüdrət Allaha məxsusdur. Bu elə düşünürdü ki, bunun qüdrəti sonsuz qüdrətdir. Belə bir anda, yəni onun qılıncının sağı da kəsir, solu da kəsir, belə bir anda Həzrəti Musa qalxıb ona qarşı qiyam eləyir. Çox çətin bir andır, çox çətin bir zamandır. Həzrəti Musa əvvəl onunla qovlan ləyinə danışır, yəni nisbətən yumşaq danışır, daha sonra onunla mübarizə aparır. Xülasa, bundan işimiz yoxdur. Bir gün Həzrəti Musa Fironun sehirbazları ilə o məşhur hadisə ki, hamımız bilirik, onlarla mübarizə aparır və onların sehirlərinin batil olduğunu onlara isbat edir və nəhayətdə maraqlı bir hadisə baş verir. Fironun sehirbazları Həzrəti Musaya iman gətirirlər. Bu çox maraqlı bir hadisədir və bu hadisədən sonra Firon qəzəblənir ki, mənim sehirbazlarım Musanın Allahına iman gətirir və bu anda həmən bu Fironun əyan əşrafı, yəni Həzrəti Musanın dövründə Fironun, belə deyək, batil işlərə sövq elətdirən adamları, o xüsusi insanlardır ki, Firona zəhəri bunlar verirdilər sanki. Bunlar Firona deyirlər ki, qaləl mələu min qovmi Firon. Həmin Fironun, Firon qovminin əyan əşrafı dedilər, Firona dedilər. Ətəzər Musa və qovməhu, Musanı və onun qovmünü buraxırsan, maraqlı nöqtə budur ki, deyirlər, liyufsidu fil ərz. Bunlar deyirlər ki, Musa və onun qovmünü yer üzərində fitnə fəsad törədməkdən ötürü azad buraxırsan, maraqlı nöqtə budur. Bəzən belə bir paradoksla insan qarşılaşır. Batil cəbhəsindən olanlar haqq cəbhəsini fitnə fəsad törətməkdə ittiham edirlər. Fironun əyan əşrafı, Fironu zəhərləyən həmən o alimlər, həmən o insanlar, hiləgərlər deyirlər ki, bu Musanı yer üzərində fitnə fəsad törətməkdən ötürü rahat buraxırsan, azad buraxırsan və yəzərəkə və alihətəkə və Musa səni və sənin ilahlarını tərk eləsin, ona ötürü bunu azad buraxırsan.
Burada üzr istəyirəm, çox gözəl nöqtəyə işarə etdiyiz. Orada ayədə də həqiqətən də bugünkü günümüzdə də bunu biz müşahidə edirik ki, bəli. Məsələn, var ki, batil cəbhəsi həqiqətən görür ki, haqq cəbhəsindən bu ittihamları edir. Halbuki bir halda özləri yer üzündə fitnə fəsad törədirlər, özləri insanları fəsada çəkirlər. Amma özlərinin o batil işlərini haqq cəbhəsindən nisbət verirlər. Və özdə gördükləri bu işi də təsvir olsun ki, ədalət adı altı ilə aparırlar. Çünki ədalət kəlməsi ümumiyyətlə yaxşı bir kəlmədir deyə, bu ümumiyyətlə batil kəlməsi, batil cəbhəsi də bu ədalət kəlməsindən istifadə edib öz fitnəli işlərini, bu fəsad işlərini cəmiyyətdə icra edirlər. Çox təəssüflər olsun ki, çox cəmiyyətdə biz bunun da bugün müşahidə edirik, şahidi oluruq. Bəli, çox əfsuslar olsun ki, dövrümüzdə də bu şeyləri bəli, biz bəli. Çox müşahidə edirik ki, insanlar, məsələn, şəxsiyyətlər terrora, şəxsi terrora məruz bəli. Qalırlar batil cəbhəsi tərəfindən və bəli. Təəssüflər olsun ki, insanların əksəriyyəti deyərdik ki, bu məsələləri araşdırmırlar, təhqiq eləmirlər və bunlara da inanırlar. Baxışız, bundan da acınacaqlısı budur ki, ola bilər indiki, məsələn, bəzi batil cəbhəsi yenə bu mövqeydədir. Məsələn, o vaxt ki, batil cəbhəsi nə cür ki, haqq cəbhəsini ittiham edirdi, bugün də o cürdür. Amma o vaxtın insanları ki, məsələn, o qədər inkişaf etməmişdilər əqli cəhətdən, elmi cəhətdən, onlar rahat şəkildə inanırdılar o batil cəbhəsinin sözlərinə. Amma indiki dövrümüzdə, bu müasir dövrdə bu insanların yenə də batil cəbhəsinin bu haqq cəbhəsinə atdığı böhtana, iftiraya inanmaları, bunlara, məsələn, rahat şəkildə inanmaları insanı həqiqətən də təəssüfləndirir ki, yəni çox təəssüf ki, indiki insanlarımız batil cəbhəsinin bu iftiralarına rahat şəkildə inanırlar. Aha, bəli, çox təəssüflər olsun ki, bu hal davam edir. Firun həmən bu əyan əşrafın dediyi sözdən sonra yeni bir plan cızır Həzrəti Musanın və onun ətrafında olanlar üçün. Firunun planı bundan ibarət idi. O, Həzrəti Musanı aradan götürməyi düşünmür. Hal-hazır ki, vəziyyətdə deyir ki, Firun deyir ki, qalə sənuqattilu əbnəəhum və nəstəhi nisəəhum. Onların oğlanlarını, oğullarını öldürəcəm və qadınlarını diri saxlayacam. Bu da maraqlı nöqtələrdəndir və adam bu hadisəni düşündükdə bir anlıq adam vahimə bürüyür. Firun dövrün qüdrətidir, bir nömrəli şəxsidir. Deyir ki, bütün oğullarınızı öldürəcəm, qadınları diri saxlayacam. Bu, oğulları öldürmə və qadınları diri saxlamağın özü də bir plandır. Ki, əfsuslar olsun ki, tarix boyu plan davam edir. Yəni, oğlanlar cəmiyyətdə sanki ailələrin rəhbərləridir, kişilər ailələrin rəhbərləridir, bunları aradan götürürlər. Qadınları da diri saxlayırlar. Niyə görə? Qadınlardan özləri üçün kəniz kimi istifadə eləsinlər. Qadınları fəsada çəksinlər. Əgər cəmiyyətin qadınları fəsada çəkilərsə, növbəti nəsillər fəsadla dünyaya gələcək və nəhayətdə Firon istəyən nəsillər meydana gələcək. Bu da yəni Firon və Firon kimilərin istifadə elədiyi metodlardan, kişilərin aradan götürülməyi və qadınların başsız qalması. Belə bir məqamda Həzrəti Musa da özünün planını təqdim eləyir. Bu, elə bir məqamdır ki, sümüklər titriyir, bədənlər lərzəyə gəlir. Belə bir məqamda meydanı boş qoymaq olmaz, mübarizə aparmaq lazımdır. Həzrəti Musa öz qövmünə deyir, Qalə Musa li qovmihi istəinu billahi vəsbiru. Həzrəti Musa öz qövmünə üzünü tutaraq deyir ki, İstəinu billah, Allahdan kömək istəyin, vasbiru və səbr edin. Həmən toxunmaq istədiyimiz məsələ buydu. Yəni, bir cəmiyyətin müvəffəq olmağından ötürü, zəfər çalmağından ötürü, birinci şərt onun imanlı olmağıdırsa, ikinci şərt onun səbirli olmağıdır. Həzrəti Musa həmən bu səbrə öz cəmiyyətini dəvət edir. O səbirdən söhbət gedir ki, orada oturub gözləmək yoxdur.
biz öncəki verilişdə də izah elədik. O səbirdən söhbət gedir ki, Həzrəti Musa öz qövmini o səbrə dəvət edirdi ki, orada hərəkətliliyi var. Orada mübarizə var. Orada meydanı boşaltmaq yoxdur. İşi yarıda qoyub getmək yoxdur. Əksinə, davamlı şəkildə müqavimət göstərmək var. Yəni, belə bir anda çıxış yolu ancaq budur. Gərək diyanasan, mübarizə aparasan. Həzrəti Musa da öz qövmündən bunu istəyir. Və belə bir anda Həzrəti Musa onlara ümid verir. Ayənin ardınca Allah-u Teala buyurur, İnnəl arda lillahi yurisuha mən yəşəu min ibadi. Həzrəti Musanın dilindən deyir də, Həzrəti Musa öz qövmünə ümid verir. Bildirir ki, həqiqətən yer innəl arda lillahi, Allaha məxsusdur. Narahat olmayın. Yer Allaha məxsusdur. Yəni, hər bir şey Allaha məxsusdur. Yurisuha mən yəşəu min ibadihi. Bəndələrindən istədiyini onun varis edər. Yəni, Həzrəti Musa nə demək istəyir? Həzrəti Musa bildirmək istəyir ki, bizi Allahın bəndələri. Narahat olmayın. Baxmayın ki, qüdrətli Firon üstümüzə gəlir. Mübarizə aparmaq lazımdır. Meydanı tək qoymaq olmaz. Həzrəti Musa bildirmək istəyir ki, siz Allahın bəndələrisiniz. Fironun bəndələrinin işi, işlərinin sonu nəticəsiz qalacaq. Əksinə zəfər sizləndir. Qalibiyyət sizləndir. Ayənin ardınca Həzrəti Musa buyurur ki, vəli aqibətü lil müttəqin. Ki, aqibət müttəqilərindir. Sonda müttəqilər qələbə çalacaq. Yəni, biz bu ayələri cəm eləyəndə bunu başa düşürük ki, hətta Firon kimi bir şəxs əgər insanın üstünə gələrsə, bunun yeganə çıxış yolu səbir göstərməkdir. Müqavimət göstərməkdir, mübarizə aparmaqdır. Yəni, qaçmaq məsələnin həll yolu deyil. Bəli, bu mövzuda əgər biz mübarizəni tərk edək, meydanı boşaldaq və qaçaq, bu əksinə nəticəni verəcək. Ona görə biz peyğəmbərlərin həyatını müşahidə edəndə görürük ki, bir zaman əgər Həzrəti İbrahim əleyhissalamı oda atırlarsa, başqa bir vaxt, Həzrəti İbrahim əleyhissalam Kəbə evin ətrafında böyük bir cəmiyyətə başçılıq eləyir. Bir zaman əgər Peyğəmbər salavatullah Məkkənin o çətin günlərində məcbur qalır, hicrət eləyirsə, başqa bir vaxt biz Peyğəmbər salavatullahı əzəmətli şəkildə Məkkənin fatihi olaraq görürük. Bunlar nöqtələrdir. Niyə əvvəldə, məsələn, bir cür olur hadisələr, sonda başqa cür olur? Bunlar bu səbəblərə qayıdır ki, əgər Peyğəmbər, onun ətrafında olanlar bu deyilən şərtlərə malik olarlarsa, bu nəticə verəcək. Kərbəlayə, biz sual vermək istəyirdik ki, məsələn, keçən verilişimizdə də bu sualı verdi, amma bugün də istəyirdik, bir az daha fərqliyə, bir az geniş izah edəsiniz. Məsələn, peyğəmbərlər baxırıq ki, bəzən, məsələn, qalib olurdular düşmənə qarşı, bəzən isə qalib ola bilmirdilər. Yəni, bunun, məsələn, səbəblərini zəhmət olmasa, bir az daha bizim üçün izah edərdiniz. Biz nəinki peyğəmbərlərin həyatına, o cümlədən məsum imamların da həyatına baxdıqda bu oxşar halı müşahidə edirik. Məsələn, Həzrəti Hüseyn əleyhissalamın qiyamında da bu hadisələri biz müşahidə edirik. Və yaxud da tarixdə məşhur qiyam sahibi olmuş Zeyd ibn-i Əlinin qiyamı, o cümlədən fəxh şəhidi, o cümlədən nəfs-i zəkiyyənin qiyamı və s. bu qiyamları biz müşahidə edəndə gərək bir az təhlillər aparaq. Məsələn, biz bu qiyamları təhlil edəndə bu qiyamların niyə məqlubiyyətlə sonuclandığını başa düşə bilirik. Onu da qeyd edək ki, məsələn, bəzən deyirlər ki, Zeyd ibn-i Əlinin qiyamında görəsən, imamətin razılığı olub, yoxsa yox. Və yaxud da Muxtarın qiyamında görəsən, imamətin razılığı olub, yoxsa yox. Bunlar hamısı əslində ayrı-ayrı mövzulardır. Zeyd ibn-i Əlinin qiyamında, bəli, İmam Sadiq əleyhissalamın razılığı var idi. Və bu qiyam
haqq qiyamlardan idi. Bəs görəsən, niyə haqq olan qiyam və yaxud da qiyamlar məğlubiyyətə uğrayırlar? Bu çox dəqiq və yerində verilmiş sualdır. Bunun əsas səbəbi bu dediyimiz şərtlərin olmamağıdır. Ki, biz Quran ayələrinə əsasən dedik ki, əsasən bu mövzularda digər şərtlər də ola bilər. Bəli. Amma əsasən iman və səbir çox mühümdir. Bəli. Yəni, məsələ bundan ibarətdir ki, nə vaxt möminlər peyğəmbərlərin ya imamların düşmənləri ilə mübarizədə səbirli olublar, imanlı olublar, öz etiqadlarına möhkəm yapışıblar. Onun nəticəsi qalibiyyət olub. Çünki peyğəmbərlər və imamlar həmişə qalibdirlər. Məsələn, Qur'an-ı Kərimin Saffat surəsinin 171 və 173-cü ayələrini oxuduqda biz bu mətləbi daha aydın başa düşürük. Allah-u Teala Qur'an-ı Kərimin həmən bu surəsinin 171 və 173-cü ayəsində belə buyurur. وَلَقَدْ سَبَقَتْ كَلِمَتُنَا لِعِبَادِنَا الْمُرْسَلِينَ Həqiqətən, peyğəmbər olan, mürsəl olan bəndələrimiz haqqında əvvəlcədən bu sözümüz, bu əmrimiz deyilmişdi. Bizim bu kəlməmiz sibqət eləmişdi. Nədir bu söz? اِنَّهُمْ لَهُمُ الْمَنْصُورُونَ Həqiqətən, onlar mənsurdular. Yəni, Allah tərəfindən yardım olunmuşlardı. Allah tərəfindən kömək olunmuşlardı. Təbii ki, bir insan əgər Allah tərəfindən kömək olunmuşdursa, onun qarşısında heç bir qüvvə, qüdrət tab gətirə bilməz, dayana bilməz. Ardınca Allah-u Teala buyurur ki, وَاِنَّ جُنْدَنَا لَهُمُ الْغَالِبُونَ Həqiqətən, bizim dəstəmiz onlar qalibdilər. Bu dediyimiz nöqtəyə dəlildir bu ayə ki, əgər bir qovm, bir cəmiyyət Allahın dəstəsi adını alıbsa, Allahın dəstəsidirsə, ayə bizə bildirir ki, bu qalibdir. Allahın dəstəsi mütləqdir ki, qalibdir. Bəs burada zəruri və lazım olan nöqtə nədən ibarətdir? Allahın dəstəsinin şərtlərini özündə cəm eləmək. Allah dəstəsinin şərtləri də dediyimiz kimi iman və səbirdir. Məsələn, biz Peyğəmbər Salavatullahın əshabı ilə İmam Əli əleyhissalamın əshabını müqayisə eləsək, biz bunu daha aydın şəkildə görə bilərik. Məsələn, Peyğəmbər Salavatullahın əshabı öz imanlarına çox möhkəm bağlanmışdılar. Və həmçinin o ağır şəraitdə, o çətin şəraitdə hələ Peyğəmbər Salavatullah təzə hicrət eləyib, yeni hökumət qurub, demək olar arda-arda müharibələr keçirdir, döyüşlər keçirdir, təqribən 80-dan yuxarı döyüş Peyğəmbərin dövründə baş verib ki, onların demək olar yarısında Peyğəmbər Salavatullah özü iştirak eləyirdi. Belə bir çətin dövrdə Peyğəmbərin əshabı bu çətinliklərə baxmayaraq, İmanlı və səbirli şəkildə mübarizə aparırdılar və müvəffəq olurdular. Təsəvvür eləyin, ağızları oruc olan halda o Hicazın istisində xəndək qazıyırdılar ki, düşmənlə mübarizə aparsınlar. Allah Rəsulu əmr eləyib, bu iş görülməlidir, başqa söz demirdilər. Amma Əli əleyhissalamın zamanına biz baxanda təəssüflər olsun ki, biz bu hadisəni, bu vəziyyəti müşahidə eləmirik. Əli əleyhissalamın zamanına bir tarixi seyr eləyəndə, həmən zamanı təhlil eləyəndə biz görürük ki, Əli əleyhissalamın müqabilində duranlar rahat tələb möminlər, süst insanlar, mübarizə adı gələndə, müharibə adı gələndə buna laqeyd yanaşanlar və öz imamlarını narahat eləyən qövmlər. Belə bir cəmiyyəti biz müşahidə edirik. Ki, Əli əleyhissalamın dilindən sanki paralellər aparılıb. Əli əleyhissalamın Nəhcül Bəlağada bir xütbəsi var. Biz o xütbəyə baxanda görürük ki, Əli əleyhissalam öz əshabı ilə Peyğəmbərin əshabını müqayisə edir. Və zəif nöqtələri və güclü nöqtələri sanki bildirir. Əli əleyhissalam buyurur ki,
xütbənin əvvəlində əleyhissalam bildirir ki, biz Peyğəmbər dövründə hətta öz əzizlərimizlə mübarizə aparırdıq döyüş meydanında. Və bu işdən çəkinmirdik. Əlbəttə, kəlmələr biraz fərqlidir, mən ümumi formasını deyirəm ki, əleyhissalam buna işarə eləmək istəyirdi ki, bizim apardığımız, Peyğəmbər salavatlılığın dövründə apardığımız müharibələrin vəziyyəti belə idi. Bəzən bir qoşunda bir qardaş idi, məsələn, küfür qoşununda bir qardaş idi, Allahın dəstəsində də o biri qardaş idi. Hətta ata-bala da olurdu ki, qarşı-qarşıya gəlib. Bəli, çox düz buyurursunuz. Bəzən olurdu ki, ata bir tərəfdədir, bala digər tərəfdə, övlad digər tərəfdə. Amma bütün bunlara baxmayaraq, İş ki, Allaha xatir idi, iş ki, Allahın dininin yayılmasına görə idi, onlar öz əzizləri ilə də döyüşürdülər, mübarizə aparırdılar, bu asan məsələ deyil. Bəli, bəli. Bütün bunlardan Allah yolunda keçirdilər. Yəni, onların nə qədər Allah yolunda sədaqətli olmağının nişanəsidir. Əleyhissalam buyurur ki, bu ki, biz əzizlərimizlə bəzən döyüşürdük, mə yəzidunə zəlikə, İllə imanən və təslimə. Bu iş bizim yalnız və yalnız imanımızı artırırdı. Allaha olan təslimiyyətimizi artırırdı. Allah yolundakı dözümümüzü artırırdı. Səbrimizi çoxaldırdı. Maraqlı nöqtə budur. Yəni, Allah yolunda insan gələ elə bir mərtəbəyə yetişə ki, Allahın əmri gələrsə, onun müqabilində insan hazır ola bütün əzizlərindən keçə. Keçə bilir, bəli. Bu, keçməyi bacaram. Ardınca əleyhissalam öz qövmünün barəsində şikayət edir. Həmən o paralelləri aparır. Bildirir ki, and içir. Öz canıma and olsun. Əgər İslam dininin, əgər İslam dininə kömək eləməkdə rəftarımız sizin kimi olsaydı, mən də bunun ərəbcəsini oxumuram vaxtımıza görə, əgər rəftarımız sizin kimi olsaydı, düşmənlə döyüşdə sizin kimi süslük və səhlənkarlıq eləsəydi, süslük göstərsəydi, səhlənkarlıq eləsəydi, dinin bünövrəsi qalmazdı. Bəli. Yəni, biz də sizin kimi Peyğəmbər dövründə bu cür rəftar eləsəydi, dinin bünövrəsi qalmazdı. Din aradan gedərdi. Din aradan gedərdi. Bəli. Və iman ağacının budaqları göyərməzdi. Bəli. Dediyimiz kimi, əleyhissalamın müqabilində elə bir cəmiyyət idi ki, əleyhissalam təəssüflər olsun ki, onlara bu cür müraciət edirdi. Ey kişiyə oxşayıb, kişi olmayanlar. Yəni, əleyhissalam onları müaviyyə ilə döyüşə səsləyirdi, laqeydlik göstərirdilər, gəlinirdilər. Və yaxud da Cəməl müharibəsində Təlhə, Zübeyr və bu kimi şəxslərlə döyüşə səsləyirdi, şəri don giyindirirdilər. Hərə bir söz deyirdi. Öz imamının qabağında içtihad edirdilər. Biz bu şəxslərlə döyüşə bilmərik. Təəssüflər olsun ki, bugün də biz bunu müşahidə edirik. Məsələn, kimə gəldi? Səhabə deyirlər. Onlar da gəlirlər, deyirlər ki, bunlar Allah Rəsulunun səhabələridir, əshab-ı Peyğəmbərdir. Biz onlarla döyüşə bilmərik. Halbuki səhabənin ümumiyyətlə tərifi var. Hər insana səhabə deməzlər ki, o adamlar ki, Peyğəmbəri görüb, Allah Rəsulunun zamanında yaşayıb, bu kifayət eləmir. Mütləqdir ki, ona iman gətirsin və ondan da zərurisi budur ki, həmən imanda da dünyadan geçsin. Sabit qədəm qalsın. Bəli, sabit qədəmlik bu məsələdə şərtdir. Bir insan nə olsun ki, Peyğəmbəri görüb, nə olsun ki, ona iman gətirib. O imanda dünyadan getməyibsə, o səhabədir, əshab-ı Peyğəmbərdir. Yəni, ona ehtiram bəslənilməz. Onun səhvləri gərək deyilsin ki, insanlar doğru və əyri yolu bir-birindən ayırt edə bilsin. Həqiqi səhabə ilə yalancı səhabəni seçə bilsin. Bəzən hətta biz görürük ki, bəzi belə deyək də səhabələr nəinki Peyğəmbərin yolunu davam etdirir və hətta onun yolunda maniyələr törədiklər İslam üçün. Müsəlman cəmiyyəti üçün ki, yəni müsəlmanların həqiqətən də dinində onların sabit qədəm qalmasında müşküllər yaradıblar. Ki, bugün baxırıq biz cəmiyyətimizdə İslam aləmi, müsəlmanlar görür, neçə yerə parçalanıblar, nə qədər yerə bölünüblər. Bunların elə əsil kökü qayıdır əvvələ ki, Həzrəti Peyğəmbər salavatullahdan sonra baş verən o bəzi hadisələrə ki,
Ondan sonra bəzi sahabələr, bəzi əməllər, bəzi hərəkətlər yerə icra etdilər ki, bu gün İslam aləmi bu vəziyyətdədir, bu şəraitdədir. Bəli. Biz İmam Hüseyn əleyhissalamın da əshabının barəsində həmin zəif nöqtələri görürük. Bəli. Təsəvvür eləyin, əgər İmam Hüseyn əleyhissalamın da əshabı Allahın dəstəsi ki qeyd olundu ayədə, həmin dəstənin şərtlərini özündə cəm eləsəydi, İmam Hüseyn əleyhissalamın hərəkatı həmin sonucla nəticələnməyəcəkdi. Yəni lazımi imana sahib olsaydılar, lazımi səbrə sahib olsaydılar, bu nəticəni verməyəcəkdi. Lazımi səbr nədən ibarət idi? İmam Hüseyn əleyhissalamı ki 120 mindən artıq insan məktub yazır Kufə cəmaatı ki, imamı dəvət eləyir. Lazımi səbir göstərməli idilər. Bəli. Yəni, səbrin tərifində dediyimiz kimi, onlar nə etməli idilər? Davamlı şəkildə mübarizə aparmalı idilər. Meydanı boş qoymamalı idilər. Öz imamlarını tək tənha buraxmamalı idilər. Onlar ki, bu işi əksinə icra elədilər, nəhayətdə imamın şəhadəti ilə sonuzlandı. Yəni, Allah Taalanın ümumi qayda, qanunu digər yerlərdə dəyişmədiyi kimi burada da dəyişilməyib. Allahın xüsusi bir sünnəsi var, işlərini adi formada qabağa aparır. Gərək İmam Hüseyn əleyhissalamın əshabı lazım olan səbrə malik olardı ki, həmən hadisə bu cür sonuzlanmazdı. O cümlədən dediyimiz kimi, Həzrət Əlinin zamanında da İmam Əlinin əshabı Allahın dəstəsinin şərtlərini ki, özündə cəm eləməmişdi. Qardaşı Peyğəmbərin irəllədiyi kimi İmam Əli əleyhissalam irəlləyə bilmədi. Elə zamanında 3 dənə böyük müharibə keçirdi ki, hər üçü demək olar zahirən müsəlman olan şəxslərlə idi. Və bütün bunlar onu göstərir ki, əgər biz də İctimai həyatımızda, həmçinin fərdi həyatımızda müvəffəq olmaq istəyiriksə, zəfər çalmaq istəyiriksə, qalib olmaq istəyiriksə, xüsusən hal-hazır ki dövrdə İslam düşmənlərinin müqabilində qalibiyyət əldə eləmək istəyiriksə, Allah deyən səbri özümüzdə cəm eləməliyik ki, daimi mübarizə aparmalıyıq, yorulmamalıyıq və bu bizi müvəffəqiyyətə aparan əsas amillərdən biridir. Çox sağ olun, təşəkkür edirik, Əvlay, minnətdar sizə. Təəssüflər olsun ki, verilişimizin vaxtı sona çatdı. Söhbətinizdən artıq inşallah gələn verilişlərimizdə qismət olsa istifadə edərik. Çox sağ olun, təşəkkür edirik bir daha dəvətimizi qəbul edib gəldiyiniz üçün. Siz sağ olun, mən də öz təşəkkürümü bildirirəm. Allah verilişinizə, özünüzə bərəkət versin. Çox sağ olun, minnətdarıq. Bəli, əzizləyicilər, bugün də verilişimizin sonuna çatdıq. İnşallah ki, gələn verilişlərdə başqa bir qonaqlarımızla, başqa mövzularla siz əzizlərin xidmətində olacaq. Bugün də hörmətli qonağımız bir daha gözəl və dəqiq nöqtələrə toxunaraq həm bizlərin, həm də sizlərin faydalanmasına səbəb oldu. İndi isə siz əzizləri dəyərli məddahımızı dinləməyə dəvət edirik. İnşallah gələn verilişlərdə görüşənə dək. Sağ olun, salamat qalın. Tərk edib xeyməni bir tifli bərazəndə siyər. Tərk edib xeyməni bir tifli bərazəndə siyər. Mərifət çərxinə ruh sarı dirəxşəndə qəmər. Qədəm attıqca qulağində əsür heydərlər. Niyyət-i sadiq ilə qəlb-i quşad ilə gedir. Məxtələ sarı əcəb muhkəm irad ilə gedir. O zaman ki, seyyid-i şəhəda düşüb məxtələ. Bir zaman gördülər İmam Həsənin, balaca oğlu Abdullah xeymədən xaric oldu, əmusuna kömək eləsin. Qasimin qardaşıdır, varisi xuyə Həsənin.
Rüşd edib şiiri şücaətlə uruğu bədəni, zereh yoxdur fəqət var ərəb pirəni. Ah, şəmşir şərər bardi əllər səpəri, yaşıl əmmaməsi başda, yaşıl əmmamə başında səyadət əsəri. Gəldi, gəldi, yetişdi İmam Hüseyn əleyhissəlamə, özü saldı əmü cənamının bədəninin üstünə, əl-ələ verdi iki oğlu eşq ilə özü.